Mərakeş Səhiyyə Nazirliyi son 24 saatda ölkədəki həddindən artıq istilər səbəbindən ən azı 21 nəfərin öldüyünü və insan tələfatına səbəb olduğunu açıqlayıb. İstilər səbəbi ilə ölənlərin çoxunun xroniki xəstəlikdən əziyyət çəkdiyi və yaşlı insanlar olduğu müəyyən olub. Mərakeş Meteoroloji İdarəsi ölkənin bəzi bölgələrində termometrlərin 42 dərəcəni göstərdiyini bildirib. Qeyd edək ki, Mərakeşdə rekord temperatur keçən ilin avqustunda Aqadirdə 50,4 dərəcə Celsius ilə qeydə alınıb.